Mən Ağcabədi Regional Mədəniyyət İdarəsi Qarabağ Muğam Mərkəzinin şagirdi Quliyev Mir Yusif. Mən sizə səsləndirəm ki, evdə qalın aksiyasına qoşulun, siz evdə qalın, biz sizin üçün muğam oxuyaq. Ağcabədi şəhər Üzeyir Hacıbəyov adına Qarabağ Muğam Mərkəzi. Evdə qal, sağlam yaşa. Biz birlikdə güclüyük. Ağcabədi şəhər Üzeyir Hacıbəyli adına Qarabağ Muğam Mərkəzi. Evdə qal, sağlam yaşa. Biz birlikdə güclüyük. Ağcabədi şəhər Üzeyir Hacıbəyli adına Qarabağ Muğam Mərkəzi. Evdə qal, sağlam yaşa. Biz birlikdə çox güclüyük. Ağcabədi şəhər Üzeyir Hacıbəyov adına Qarabağ Muğam Mərkəzi. Evdə qal, evdə sağlam yaşa. Biz birlikdə daha güclüyük. Ağcabədi şəhər Üzeyir Hacıbəyov adına Qarabağ Muğam Mərkəzi. Evdə qal, sağlam yaşa. Biz birlikdə güclüyük. Kəlim kəsirə demək.